Müqəddəs Qaneşanın ruhu sənin hifzələsi. Bizim ulduzumuz eynidir. Əgər mən 1 milyard 300 milyon nəfər insanın içindən bura gəlib səni tapmışamsa, deməli bizim qismətimiz eynidir. Elə deyilmi Gönçə xanım? Günəş batdığı yerdə, kama çatdığı yerdə, yarın gözləyir səni, yarın gözləyir səni. Sən gedəni artan ancaq göynəyim, ruhdan qeyri qalmayıbdır heç nəyim. Bilsəm səni yandıracaq ölməyim, yananda da gələcəyəm, gəl desən. Ay Gönçə xanım, o qədər özünüzü naza qoyursunuz ki, mən bu qədər sözü kimə desəydim, başını indi artıq sinəmə qoymuşdu. Başını sinəmə qoy, qara zülfün dalı. Başım çöndü. Get bunu Bombaydakı qızlara deyərsən. Get!